nümunəsi. Bura 4 dil bacarığı daxildir. Speaking, listening, reading, writing nümunə göstərə bilərik. Bununla bərabər tiketi materiallarını deyə bilərik nümunə kimi və abituriyent hazırlığı ilə məşğul oluram. Əsas istiqamətim bu səmtdədir. Əgər bu istiqamətdə suallarınız olarsa, böyük məmnuniyyətlə cavablandırmağa hazıram. Mən də çox məmnunam ki, bugün sizin kimi gənc belə kadr, pedaqoq artıq öz ayağı üstündə durub, sabah deməli kursunda Binəqədidə yerləşir, fəaliyyət göstərir və Binəqədilər çox şanslıdırlar ki, belə bir artıq şəhərə gəlir, yol tıxaclarında vaxt itirməyə ehtiyac yoxdur. Binəqədi ərazisində yaşayan ailələr. Sabah kursu Binəqədidə fəaliyyət göstərir və bu cür gözəl, incə Səidə xanım, Səidə müəllimə sizə ingilis dilinin A-dan Z-yə tam şəkildə həm oxumasını, həm yazmasını, həm də danışmasını öyrədəcək. Hə, abituriyentlər, bu il artıq zaman bitir, bizim artıq imtahanlarımız başlayır. Artıq indidən siz yazılırsınız Səidə xanıma, Səidə xanım sizin ingilis dilinizi tam şəkildə, mən belə deyək də sizə, mən özüm də belə 5-ci sinifdə ingilis dili hazırlıqlarına getmişəm. Yəni, nə qədər erkən dil bacarıqlarına müraciət olunarsa, o qədər də artıq sizin profesional danışıq, belə deyək də sizə mərhələsinə gəlib çatmağınıza həm də bir şərait yaradacaqdır. Mən ilk suala bunu vermək istəyirəm ki, Səidə xanım, ümumiyyətlə